1973 yılında bədii öz fəaliyyət kollektivi kimi fəaliyyətə başlayan Salyan Dövlət Kukla Teatrı 1994-cü ildə Dövlət Teatrı adına layiq görülüb. Hazırda teatr 24-cü mövsümünü yaşayır. Teatr yarandığı gündən 200-dən çox tamaşa hazırlayıb. Təkcə yerli yox, həm də dünya yazıçılarının əsərlərinə mütəmadi müraciət olunub. Qeyd edək ki, 17 aprel 2019-cu il tarixdə Azərbaycan teatrlarının inkişafı ilə bağlı tədbirlərin davam etdirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Salyan Dövlət Kukla Teatrını Azərbaycan Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan 100 min manat ayrılıb. Bu günlərdə teatrda yeni tamaşanın premierası da baş tutub. Loğmanın əhvalatı adlanan tamaşa balaca teatr sevərləri yenə bir araya toplayıb. Tamaşa milli dəyərlərimiz olan Azərbaycan xalq nağıllarının əsasında hazırlanıb. Əsas rolları Qalib Məlikov və Əziz İmranlı canlandırıb. Nağıl tamaşa böyüklər və balaca tamaşaçılar tərəfindən maraqla qarşılanıb. Onlar aktyorlar Mədinə Ramazanova, Nahid Rüstəmbəyli, Maytab Gözəlova, Pərvinə Sadıqova, Telli Cəfərova və Elmir Muradzadənin oyunlarını alqışlarla qarşılayıblar. Loğmanın əhvalatı tamaşasının quruluşçu rejissoru və musiqi tərtibatçısı Təzahür Mehdiyev, quruluşçu rəssamı Ceyhun Rüstəmbəyli, bədii tərtibatçısı isə Tükəzban Məmmədovadır. Teatr yeni tamaşa ilə yaxın günlərdə qonşu rayonlara qastrol səfərləri edəcək. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV.